Ermənistanda iyunun 20-sinə planlaşdırılan seçki öncəsi maraqlı proseslər baş verir. Müxtəlif partiyalar birləşərək Nikol Paşinyanın Mənim Addımım blokuna qarşı mübarizə aparır. Bu ərəfədə köhnə oliqarx nümayəndələrin həbsləri ölkədə qalmaqallara səbəb olub. Bəs bu cür sifarişli həbslər hansı maraqlara xidmət edir? Ermənistanda son dövrlərdə olan həbslərin siyasına və irəli sürülən ittihamlara diqqət yetirsək, aydın olur ki, ölkə daxilində gedən proseslər siyasi maraqlara və köhnə oliqarxiyanın əlində olan bütün varidatın ələ keçirilməsinə xidmət edir. Elə məhz bu qəbildən olan İravanın sabiq meri Qagik Baqlaryanın həbs olunması və bu prosesə paralel olaraq Patron Davo ləqəbli silah baronu David Qalsiyanın azadlığa çıxması arasında kifayət qədər bağlılıq var. Eksmerin 2018-ci ildə ölkəni tərk etdikdən illər sonra İravana qayıtmağa qərar verməsi və gələr-gəlməz hava limanından istintak komitəsinə aparılması kimlərinsə siyasi maraqlarına xidmət edir. Ölkədən kənardan gətirildiyi üçün çox güman ki, Qalustiyanın silah alveri ilə məşğul olduğu və yaxud da əlaqədə olduğu ölkələrdən biri tərəfindən bu sifariş verilib və çox güman ki, elə deməli, eksnazirin gətirildiyi ölkənin sifarişidir. Əslində, Ermənistanda hüquqi müstəvidə proseslərə barter çərçivəsindən, biznes çərçivəsindən yanaşılması yeni dini adət deyil. Eyni zamanda Ermənistanda seçki qabağı baş verən proseslərə nəzər salsaq, müxtəlif partiyalar arasında bloklaşmanın şahidi oluruq. Bu kontekstdə sabiq baş qərargah rəisi, adı son dövrlərdə Nikol Paşinyanla qalmaqallarda çəkilən Onik Qasparyanın Robert Koçaryanın qərargahına keçməsi ilə bağlı xəbərlər təəccüblü deyil. Koçaryanın hakimiyyəti dövründə ulduzu parlayan Qasparyan görünür bir müddət sonra yenidən öz keçmiş sahibinin yanına qayıtmağa qərar verib. Bu hərəkatı Ermənistanın eks-prezidenti Robert Koçaryan Daşnak Sütun və Dirçələn Ermənistan partiyası ilə birləşərək start verdi. Serj Sarkisyan Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin eks-direktoru Artur Vanitsyanı öz yanına çəkərək Şərəf Duyuram adlı blok təsis etdilər. Seçkilərdə Levonter Petrosyan da mübarizə aparacaq. Ekspertlər hesab edir ki, seçkinin ümumi nəticəsi ona hesablanıb ki, Ermənistanda bir partiya hökuməti formalaşdırmaq iqtidarında olmasın. Eyni zamanda müxalifət konstitusiya qanunlarının və yaxud ölkə ilə bağlı taliyyə yüklü məsələlərin qəbulunda müəyyən qədər rol oynaya bilsin. Bu isə nəticə itibarilə xarici qüvvələrin istənilən anda hökumət daxilində böhran vəziyyəti yaratmasına imkan verəcək. Pərvin Muradzadə, Tural Qasımov, ATV Xəbər.